Değerli dostlar, hər birinizi İstanbul'dan salamlayıram. Mən Əyüb Hüseynzadəm, EDEX və Kampus Akademik Xaritəs Mərkəzlərinin orta təhsilçisi. Bugün biz sizlər üçün İstanbul'da yerləşən tərbiyyə yataqxanalarından birini çəkəcəyik. Bu yataqxana Ortaköy'də yerləşən Republika Apart. Və giriş qatına gördüyünüz kimi burada tələbələrin vestibül dayanacağı var. Eyni zamanda aşağı qatda maşın dayanacağı mövcuddur. Və yataqxananın girişində bir restoran var. Eyni zamanda yeməkxana digər qatdadır. İndi isə daha doğru aşağıya doğru irəliyək. Və qeyd etdiyimiz kimi giriş qatında burada çayınızı, kofenizi götürüb, eyni zamanda kitabınızı götürüb burada əyləşib kitabınızı oxuya bilərsiniz və eyni zamanda bu digər tərəfdə restoranı görə bilirsiniz. İstədiyiniz zaman ATM fəaliyyət göstərir, kartınızdan pul çəkə bilərsiniz. Və qeyd etmək istəyirəm ki, binanın bütün otaqlara girişdən əlavə olaraq da koridorlara keçid belə bu kart vasitəsilə olur. Dostlar, bu hissədə isə yataqxananın koridor hissəsindəyik. Koridordan gördüyünüz kimi müəyyən zonalar ayrılır, otaqlar və bütün otaqların demək olar ki, pəncərələri hamısı ortaq koridora baxır. Hər birinizi salamlayıram. Bugün isə İstanbul'a qaldığım yataqxana otaqlarından sizlərlə tanış edəcəm. Bütün otaqlar bu kart vasitəsindəndir. Giriş bu sistemlə işləyir. Bundan sonra otaq daxil olduqdan sonra bütün otel tarzıdır. Yəni kartı bura qoyursunuz, qoymadığınız zaman sönür. Girişdə həmən bizi qarşılayır. 2 dənə böyük şkaf var. Bura yəni öz şəxs əşyalarınız olsun, digər əhqablarınız olsun qoya bilirsiniz. Biraz səhər tezdən yeni oyanmışıq. Ona görə biraz səs, digər şeylər yaxşı olmaya bilər. Üzürlə hesab edin. Və bu tərəfdə isə bizim şeylə tanış ola bilirsiniz, görə bilirsiniz. Bu formada kiçik tuvalet var. Bu tərəfdə isə hamam hissəsini görə bilirsiniz. Burada isə bizim kiçik bir xandeynigimiz var. Və gəlirik burada bizim dərs çalışma, dərs oxuma stolumuzun yanına. Və eyni zamanda bura bir tələbə üçün nəzərdə tutulub. Eyni zamanda bu otaqda 2 nəfər qonaqlayır. Burada isə digər yoldaşın yəni hissəsidir. Burada da yenə individual olaraq daha böyük bir yenə şkaf vardır. Burada təbii ki, paltarlarınızı şeylə bilirsiniz. Hər detay düşünülüb, pulunuzu, digər dəyərli əşyalarınızı burada seyf saxlaya bilərsiniz. Burada yenə öz paltarlarınızı yerləşdirə bilərsiniz. Bunun kimi burada 3 dənə şkaf var. Bura isə bizim kiçik də olsa bir balkonumuz var burada. Bura isə dostlar, tələbələrin ən çox sevdiyi yer yeməkxanadır. Təbii ki, səhər tezdən olduğuna görə bizim də bu dəqiqə ən sevdiyimiz yer buradır. Tələbələr deməli səhər, günorta, axşam yeməklərini, əsas yeməkləri belə desək, ana yeməklərini burada yeyirlər. Amma gündəlik kofe olsun, çay olsun, digər atışdırmalı şeylər dediyimiz isə bir an öncə göstərdiyimiz üst tərəfdə olan restoranda şey edirlər. Elə isə biz davam edək gec qalmadan. Dəyərli dostlar, burada isə qaldığımız yataqxananın ən son mərtəbəsindəyik. Burayla mən sizi tanış eləmək istəyirəm. Burada tələbələrin səhər, gün, orta, axşam çaylarını, sularını, kofelərini, kitablarını alıb gəlib oturub həm istirahat edə biləcəkləri, həm dərslərini oxuya biləcəkləri, həm də yeməklərini yiyə biləcəkləri üçün yaradılmış kiçik bir məkandır. Və eyni zamanda sağ tərəfdə isə gördüyünüz, yəni bu meşəlikdir. Və bu məkanın sağ tərəfinə biz indi keçəcəyik. Sağ tərəfdə də tələbələrin istirahətləri üçün yaradılmış yenə bir fərqli bir məkan var. Tələbələr burada yəni istədikləri zaman
gəlib istirahat edə bilirlər, dərs oxuya bilirlər, yeməklərini yeyə bilirlər. Bu da o məkanlardan bir hissəsidir. Dostlar, bura isə yataqxananın ümumi oxu zalıdır. Eyni zamanda da notebookunuzu, kompüterinizi gətirib burada çalışa bilərsiniz. Və bura ümumi oxu zalıdır, amma hər birinizin otaqlarda da, yəni individual olaraq oxuma yerləri var. Bura ümumi olaraq nəzərdə tutulub. Nasıl bir vuruşmuşluk müəllim? Yəni ilk üçün fəna deyil, düzdür, tam profesyonel oynama bilərdim amma yəni fəna deyil. Amma abicim, yəni bu oyunun stolsu tenisin, yəni sözün əsl mənasında yəni oynayanı axtarıram. İstər yəni burada olsun, istər Bakıda da fərqi yoxdur. Burada çox yaxşı divanlar var, rahat istirahat üçün çayınızı içə bilərsiniz, kofi içə bilərsiniz, kompüterinizi şey edə bilərsiniz və bu gördüyünüz iki dənə divan isə biri də tam arxa tərəfdədir. Burada isə son olaraq şahmat var. Bu şahmatda hər zaman həqiqətən oynamağı çox istədim, amma bir türlü oynaya bilmədim, yəni belə deyim. Bu otaq isə yataqxananın ümumi olaraq dostlar istirahat etməsi üçün yaradılmış, yəni sosial aktivitə dedikləri üçün yaradılmış bir otaqdır. Boş zamanlarında və idmana maraqlı olan dostlar buranı tam olaraq dəyərləndirə bilərlər. Bura isə dostlar yataqxananın sinema salonudur. Eyni zamanda kinoya da baxa bilərsiniz. Fərqi yoxdur, yəni burada bir çox aktivitələr eləmək olur. Seminar falan da icazə verirlər. Dostlar, yataqxananın bu hissəsində isə gördüyünüz kimi burada müəyyən divanlar qoyulub. Hansı ki, burada tələbələr istirahat edə bilərsiniz. Və digər tərəfdə gördüyünüz stollar var. Burada dərs oxuya bilər, qrup şəklində çalışa bilərsiniz və axşamlar baxırsan ki, tələbələr oturub burada oyun oynayırlar. Eyni zamanda bütün hər mərtəbədə bu su aparatı deyim də, tam su deməyim, yəni bu həm su var içində, şirniyyat var, digər əşyalar var. Yəni bu hər mərtəbədə tələbələrin rahatlığı üçün, istirahətləri üçün hər bir şey yaradılmışdır. Dostlar, buraya isə yataqxananın çamaşır xanasıdır. Gördüyünüz kimi burada paltarlarınızı yuyursunuz. Düzdür, biz bir həftədə yuya bilmirmiş hükmələm sənin üzündən. Digər tərəfdə isə, sol tərəfdə isə qurutma aparatlarıdır. Və eyni zamanda çöl tərəfdə də o paltarlarınızı tüləyə bilirsiniz. Dəyərli dostlar, bura isə yataqxanamızın sonuncu mərtəbəsi, hovuzumuzdur. Türkiyədə tələbə olmaq və yataqxana qalmaq bir fərqlilikdir. İstər Türkiyədə, istər dünyanın istənilən bir ölkəsində öz xaricə təhsilinizi bizimlə planlayın. Dostlar, bu videomuzun da sonuna gəldik. Bugün Republika yataqxanası sizlər üçün çəkdik. Tam olaraq göstərdik nələr var, hansı imkanlar var. Ümid edirəm ki, sizlər üçün faydalıdır. Gələn görüşlərimizdə görüşənə dək.